Saygılar mətənlər, canlı verilişimizi davam etdiririk. Verilişimizin bu qismətində biz əvvəlində də elan elədik. Evin zindanında baş verən olaylar 350-ci bəndidəki ki, bir neçə gün bundan öncə orada olaylar baş verdi və evin zindanının rəisi, yəni Qulam Hüseyn İsmaili bunu əvvəl təkzib elədi. Daha sonra yəni bu hadisələri və məcburiyyət qarşısında bir videolar hazırladılar ki, orada təxminən nələr baş verib. Biz keçən dəfə də elan elədik, orada digər zindanilərlə bərabər Azərbaycandan olan zindanilərdə hadisə də var. O cümlədən Səid bəy Mətinpur, İsmail Bərzicəli, Əsədullah Əsədi və digərləri ki, yəni olay zamanı yaralanıblar. Hətta Əsədullah Əsədinin dediyi, yəni mətbuatın yazdığına görə, qarın nahiyəsində qan laxtalanma gedir, çiyin nahiyəsindən əziblər və məfsəlləri filanlar işdən düşüb. Yəni bu, görünür ki, orada qarşı durmalar bir qədər ciddiymiş. Əlbəttə, dövlət min bir bahana uydurdu bu məsələyə görə və həm də qısa bir zamanda bu media yayıldı, bunlar hesab edilmişlər, bəlkə daha bunun səsi bir yerə çıxmaz. İndiki modern, yəni bu sistemlər ki, mövcuddur. Təbii ki, dünyanın hər hansı bir nöqtəsində kiçik bir hadisə baş verirsə, həman bütün dünyanın ondan xəbəri demiyorlar ki, olur. İnternet dövründə hadisələri gizləmək bir qədər çətindir. Ona görə də evin zindanının məhsulu əvvəl çalışdı ki, bu məsələni gizləsin. Etirazlardan sonra, daxili, yəni etirazlardan da sonra məcburiyyət qarşısında bunlar yəni buna baş əydilər və etiraf etdilər. Qısa bir video var. Əvvəl birinci o videonu sizə təqdim edirik ki, bunlar necə çalışırlar ki, göstərsinlər ki, bu hadisə, bu olay sadəcə zindanilərin özlərinin günahlarıdır. Sonra biz haqqında söhbət edəcəyik. Buyurun, bərabər seyredək. تصاویر مستند و دست اولی از اتفاقات روز پنجشنبه بند 350 زندان اوین به دستمون رسیده. بند 350ی که در شبکه‌های ضد انقلاب برای چند روز حسابی رو بورس بود، اما به یک باره از سکه افتاد. بند 350 زندان اوین، زندانیان بند 350 اوین داخل بند 350 زندان اوین ابراز نگرانی کرد. بند 350 اوین که زندانیان بند 350 زندان اوین تهران حاضر در بند 350. سوژه‌ای که این روزها شبکه‌های فارسی زبان بی بی سی و صدای امریکا نسبت به آن واکنشی عصبی و پرتیراژ دارند. فقط در شبکه سلطنتی بی بی سی فارسی در 30 بخش خبری و حدود 200 دقیقه برنامه به آن اختصاص داده می شود. آن هم فقط طی 72 ساعت اخیر. اما به راستی ریشه این جیغ‌های رسانه‌ای شبکه‌های تلویزیونی و سایت‌های ضد انقلاب کجاست؟ برای پاسخ این سوال به سراغ رئیس سازمان زندان‌های کشور رفتیم که خبرهای مهم وی از درون بند 350 علت جفسازی‌ها و عصبانیت‌ها را بیش از پیش برای ما روشن می‌کند. بخش عمده عصبانیت عرض کنم شبکه‌های ضد انقلاب و به ویژه لندن و واشنگتن این اقدام و نتیجه این عرض کنم خدمتتون که اقدام ما بود. ماجرا مربوط می شود به بازرسی تخصصی روز پنجشنبه گذشته 28 فروردین ماه از بند 350 زندان اوین که به دنبال رصد و تحقیق به عمل آمده مواردی مشکوک از یک شبکه جعل خبر و انتقال آن به ستادهای شایعه سازی در لندن و واشنگتن یافت می شود. برای دلال امنیتی صدای او تغییر داده شده. ما در این بند بیشتر موضوع ارتباط با رسانه‌های بیگانه و بی بی سی و صدای آمریکا و برخی از سایت ها و خبرگزاری های معاند نظام رو داشتیم، لذا تمرکزمون و آموزشی که داده بودیم برای پیدا کردن مسیرهای پنهان ارتباطی اینها با شبکه های ضد انقلاب و به ویژه بی بی سی و صدای آمریکا بود که خوب این اقدام انجام شد. این تصاویر مستند از روز پنجشنبه 28 فروردین و بازرسی از بند 350 اوین است. طبق آیین‌نامه بازرسی‌های معمول باید صورت گیرد و
و زندانیان باید اتاقها را ترک کنند. اما تعدادی از ساکنان دو اتاق علارغم تاکیدات و درخواست‌های مکرر مسئولین از این عمل سر باز می‌زنند. به دنبال این تمرد توسط تعدادی از زندانیان، ماموران در راستای اجرای قانون در کمال آرامش این افراد را به خارج از اتاق جابجا می‌کنند. احترام گذاشتم. خب بفهم آقا. هرچه بازرسی ها بیشتر می شود، عده‌ای که احساس خطر می کنند که هر لحظه امکان دارد وسایل و ابزارالات غیر قانونی آنها کشف شود، اقدام به التهاب آفرینی و هتاکی و تخریب اموال زندان می کنند. در این تصویر هم مشهود است افراد زندانی که شیشه درب را شکستند، علارغم هشدارهای مامورین برای جلوگیری از جراحت در اثر برخورد دستهایشان با خورد شیشه ها، کماکان اقدام به تشنج میکنند. و یا در این تصویر که یکی از مجرمین خورد شیشه ها را به سمت مامورین پرت میکنند. همکاران ما هم این صبوری و خویشتنداری رو به خرج دادند، اما از ناحیه این افراد هم مقاومت و ممانعت در انجام بازرسی، هم هتاکی و جسارت و هم تخریب، شکستن شیشه، شکستن در، با این قبیل اقدامات از ناحیه اونها مواجه شدیم، به ویژه موقعی که با انجام بخشی از بازرسی، چون اینها اکثرشون داخل هواخوری بودن، از اونجا هم پنجره بود و اشراف داشتن به داخل مجموعه، دیدند که برخی از اقلامی که اینها مخفی کرده اند و فکر می کردند شاید این اقلام، عرض کنم خدمتون، که کشف نشود و برملا نشود، این اقلام یکی بعد از دیگری داره کشف میشه، تعداد کشفیات عرض کنم خدمتون که قابل توجه میشه، یه مقدار اینها حساسیت های خودشون رو افزایش دادن و تحرکات خودشون رو افزایش دادن، اما همونطور که اشاره کردم با خویشتنداری همکارانمون و با تدبیری که انجام شده بود این کار صورت گرفت. فهرست وسایل و ابزارهای کشف شده از بند 350 حالا علت جنجال سازی‌های برخی زندانیان و شبکه‌های ضد انقلاب را از یک بازرسی قانونی در زندان مشخص می‌سازد. کشف ابزار و وسایل ارتباطی اینها بود با خارج از زندان، به ویژه با خارج از مرزهای ایران اسلامی، که خوب در این زمینه ما تعدادی تلفن همراه، سیمکارت، تعدادی از سیمکارت‌های مختلف و همچنین مموری‌های متعددی که برخی از، عرض کنم خدمتون که، مطالب و گفتار و بعضن تصاویری رو که تهیه کرده بودن درش بایگانی میکردن، دیدیم اینا تماس ها برای تماس های با خانه و خانواده و همسر و فرزندان نیست، بیشتر تماس های با، عرض کنم خدمتون که، سرشبکه ها و سرپل های نفاق، ارتباط با شبکه های ضد انقلاب به لحاظ شماره های ارتباطی که کشف شده. زنجیره ارتباطی بند 350 اوین طی این بازرسی های دقیق از هم گسسته می شود و حالا دستگاه دروغ‌سازی گوبلزی انگلیسی‌ها و رسانه‌های فتنه یک راه پیش پای خود می‌بینند و آن هم دروغ و جنجال. برای مثال یکی از ده‌ها دروغی که در این چند روز بی بی سی گفت مربوط به هویت مأمورین بازرسی اخیر بود. حالا معلوم شده که تعداد زیادی گارد ویژه در صبح این روز به داخل بند زندانیان رفتن. این دفعه از رؤسای اندرزگاه‌هامون، از مأمورین بازرسیمون، از اینها استفاده کردیم. و البته ما عموم پرسنل ما لباس شخصی دارن، لباس بجز یگانمون که مأمور حفاظت فیزیکی و مأمور اعزام و بدرقه است، کسی لباس فرم نداره. اصلا حرف اولی که زدن گفتن آقا لباس شخصی ها اومدن، بعد دوباره اومدن گفتن که نه. یا در جای دیگر از انتقال تعداد کثیری از زندانیان به بیمارستان خبر دادن. تعدادی از آنها را به شدت مصدوم کردن و بعضی را با خود بردن. رحشه بدن و خوف فشار و سکته شد. از شکستن جمجمه و از، عرض کنم خدمتون که، بی اطلاع بودن و از شکستن دست و پا و آسیب‌های متعدد شروع کردن، اما کم کم وقتی که عکس العمل ما رو دیدن که اینها، کسی که میگفتن مثلا جمجمهش ترکیده، زنگ زد به خانوادهش، با خانوادهش صحبت کرد، گفت نگران من نباشید، من چیزیم نیست،
عرض کنم خدمتتون که یا کسانی که ادعا میکردن دست و پا شکسته است، خوب این دست و پای شکسته بایستی یه جایی برای این موضوع مستندی ارائه بشه، مستند نداشتن، کم کم افول پیدا کرد. اگر شما آخرین وضعیت ها رو ببینید، افرادی که مدعی بودن نهایتا، من آخرین خبر که حالا همین هم ممکنه به مرور تعدیل بشه، گفتن که یکی از زندانیان شست پاش عرض کنم خدمتون که در رفته یا ورم کرده. اصلا زندانی ها رو آوردیم با اینا ملاقات کردن، ملاقات رو هم به جای کابینی اومدیم ملاقات حضوری دادیم که نگن خب پشت شیشه بود، ما این طرف شیشه بودیم. خب عرض کنم خدمتون که این ملاقات انجام شد، اینها رو دیدن، ولی ما مطمئنیم که دست از دروغگویی بر نمی‌دارن. یا در مورد دیگر، کارشناس بی بی سی از عدم حضور نماینده اتاق‌های بند می‌گوید. خبرهای دروغینی که با دقت به تناقض و نادرستی آنها می‌توان پی برد. یه مسئول اتاق وای میسته در کنار اون بازرسی انجام می‌گیره. ولی این بند الان در حال حاضر زندانبان مسئول بند رو به رسمیت نشناخته و مشکل دارن. در حالی که بر اساس مستندات و تصاویر موجود، نمایندگان اتاق‌ها از ابتدا حضور داشتند و حتی تا پای صورت جلسه مکشوفات را هم امضا کردن. و اینها صورت جلسه شده به امضا، عرض کنم خدمتون که نماینده بند رسیده. گرچه این رو من اشاره بکنم که برابر آیین نامه ما نیاز به امضای اونها نداریم، اما این کار انجام میدیم، کار خوبیه. علارغم این که نیاز نیست، این کار رو ما در همه بازرسی هامون انجام میدیم و صورت جلسه رو هم مأمورین بازرسی کننده و هم نمایندگان خود، عرض کنم خدمتتون که زندانیان، امضا میکنن. در این مرحله هم صورت جلسه شده و به امضای بله خودشون زندانیان، از بین خود زندانیان افرادی به عنوان نماینده انتخاب میشن. اما جریان سازی، موج سواری و تحریک خانواده های زندانیان بند 350 هم نکاتی قابل تأمل دارد. دوربین مداربسته سالن انتظار ملاقات زندان اوین تصاویر دو نفر از عناصر و فعالین فتنه 88 را به تصویر کشیده است که اگرچه با زندانیان نسبتی ندارند، ولی در این مکان مشغول به بازی گرفتن احساسات خانواده ها برای برهم زدن نظم این سالن هستند. شایان ذکر است در این گزارش تنها بخشی از تصاویر بازرسی منتشر شد و به منظور حفظ حریم افراد در بند از پخش تصاویر دیگر فعلا خودداری به عمل آمد. هموطنلرimiz bu videonu dikkatle izledi, biz de izledik. Çok maraqlı Əhməd bəy bu videoda detallar var. Əvvəla bu da həmin bu rəisi zindan Qulam Hüseyn İsmaili ki olaydan o hemen sonra təkzib elədi bu məsələni və bildirdi ki, belə bir şey kəsinliklə yalandır. Bütün mətbuatda da yer aldı. Daha sonra gördülər ki, etirazlar var, o cümlədən İranın məclisinin özündən etirazlar gəldi və xarici mətbuat filan. Məcbur oldular ki, bunlar görünür gedib tez bazar belə bir video hazırlayıblar. Bu videoda, yəni bu görüntüdə bəhs olunası məsələlərdən biri. Əvvəla budur. Nədən yəni orada bir dənə zindanı göstərmədilər? Bu zindanlar, keçən dəfə də biz dedik, hər yerdə də yazdılar. Bu zindanları o ki var, yəni döyüblər. O cümlədən yəni bizim soydaşlarımız da var, o döyülənlərin içində ağır yəni yaralılar var. Bimaristana bunları götürüblər. Diqqət eləsəydiniz, bunlar daha çox hücum elədilər xarici televizyonların üzərinə. Çünki güya ki, istəyirdilər, yəni istiqaməti dəyişirlər ki, bunlar əsas o hədəfdən yayınmaq. Ki, bunlar zidd inqilablardır, filandır, xaricdə sitələr, televizyonlar filan və nümunəsini də göstərdilər. BBC ilə Amerikanın səsində nümunə olaraq bunlar qoydular. Bu məsələdən yəni çox narahatdırlar. Ora həqiqətən də libas şəxslər tökülüb, yəni libas şəxslər də ittilaat məmurlarıdır. Orada mobil filan göstərdilər. Orada bəzi mobilə aid kartlar filanlar göstərdilər. Əvvəla bu da ora zindandır. Ora şəxsi xaniyə timi döyür. O zindanda zindan kontrol olur. Zindanda hətta biri ailəsi ilə gəlib görüşəndə bu bir metrlik qalınlığa şüşənin o tərəfindən və yaxud o dəmirin o tərəfindən bunlar yəni bir-birindən əlaqə saxlayırlar. Ona görə də amma bir maddə də var. Yəni 11-ci maddənin 5-ci təfsirəsində 1380 5-ci ildə qəbul olunmuş bir qərar var ki, zindanlılar mobil telefonu özlərindən saxlaya bilərlər. Yəni, bu da qanunsuz bir şey deyil.
Ama orada bir sıra da şeyler yığmışdılar. Tekniki falan Bəhmən. Bunların tabii ki özlerinin qondarma yani zatlarıydı. Propagandası. Bəli, Şuşanın qırılması ilə bağlıdır orada. Şuşa güya ki orada Şuşanın dalından o hadisə ki orada göstərdilər. Görünür bunlar bu olayı əvvəldən axıra kimi çəkiblər. Ya o hadisə ki bunlar çəkiblər Cavad bəy mənim bildiyim qədər. Bu video ki çəkmişlər Şuşə sınıfdı. O hadisədən sonradır. Bu məsələni o qismətlərini bunlar göstərdilər. Ən son qismətlərində bunların o döyülməsi, yaralanması falan hamısını görünür bunlar çəkiblər. Yəni bunlar zindanda qanun, zindanda mədarbəstə video vardı. Və bütün zindanların hərəkətləri orada zəbt olunur qalır. Bəh. Yəni bu çəkilir. Bu video ki çəkilmişdi. Bunlar özləri gedib çəkiblər. Əvvəl istədilər məsələn üst bastır eləyələr olmadı. Sonra propaganda üçün getdilər səhnəsazə eləyiblər burada. Hı-hı. Məsələn o zindaniyə deyirlər xahiş edirəm buyurun durun. Bəli bəli güya ki. Güya çox xahişlə. Çox batərbiyyət. Halbuki o da zindanda durmur. Bunu gəlirlər ya Əli deyib götürürlər. O zindanın da üzünü göstərmir. Əgər düz deyirsən göstər görək hansı zindandır. Hətta adı çəkilən 2 dənə zindanını gətirsinlər müsahibəsini qoysunlar. Əgər doğrudan da doğrudan bilədsə. Özdə elan elədi ki biz hər bir şəxsiyə daxil olmamaq üçün falan Bəhmən ona görə də biz daha yəni açıq şəkildə bunları göstərmirik. Yəni bu açıq aydın şəkildə bunların növbəti o Kəhrizəkdə necə o ciddi olayları təcavüzlər elədilər, adamlar öldürdülər falan Bəhmən inkar elədilər. Və onu da kökündən dandılar. Yəni bunlar üçün bu danma çox amma əgər bunlar deyilməsə, bunlar ifşa olunmasa orada olan zindanilər yəni onlar həqiqətən ağır bir durumda o cümlədən bizim də yəni Səid Mətinpur. Bilirsiniz və ya Bərzigəri və ya o əsas bilirsiniz burada zindanilər vardı ki döyülüblər, başı sınan olubdu, başı yarılan olubdu. Sonra ailələr gedib bir həftə bu müsibətdən sonra görüşə biliblər. Görüşəndə deyirlər ki, hamısının üzü gözü qapqarı idi. Kəbud, yəni rəngində qaralmışdı, döyülüblər. Əgər və doğrudan da bu İranda məclisin üzvlərinin biri demişdi ki, əgər doğrudan rəisindən düz deyir, o videosunu zindanın videosunu qoysun baxaq. Hı-hı. Özlərinin səhti yox. Zindan ki 24 saat çəkilir onu. Və çox sadə. Bunlar bu iş görməkdənsə, eləyə bilərdilər, bu zindanların hamısının adı yazılır, bax, kim döyülübdür, 350-də qalanlar. Gedib onlardan video çəkirdi. Çox müsahibə eləməsəydi də, elə halın soruşuydu, heç deməyirdi nə olub, nə olub. Videoda görərdik ki, bunlar döyülüblər ya yox. Orada Şüşə sınıb, doğrudur. Amma Şüşəni sındıran kimdir? Batomlardır. Batom kimin əlindədir? Polisin. Bən. Libas şəxslərin, ittilatın əlində, sipahın əlindədir, zindanın əlindədir. Şüşə sınıb, və əlbəttə ki, Şüşə sınıbdır milləti. Dalan düzəldirlər, Cavad bəy. Yəni, deyək, 20 nəfər burada durur, 20 nəfər də onun qarşısında durur, üz-üzə polis, hələrin əlində bot-baton. Zindanını oradan salırlar o dalanın içinə, o buradan keçməlidir. Keçincə bunlar döyürlər. Vur ha vur. Zindanının da gözü bağlıdır. Əli də bağlıdır. Vururlar. Yəni da vəhşilik bundan böyük olmaz ki. Bir dənə əsiri tutub deyə əsirdir zindanı yəni əsir. Bilirsiniz. Və ordadır ki çoxunun başı zadı sınıbdır. Yaralıbdır, yaralanıbdır. Onun üçün bu bilirsiniz bu deyir təbliğat-ı qubelsi. Ya diqqət eləsəz, orada bir kəlmə işlətdi. O təbliğatı qubelçisi bunların özləridir. Bu böyükdə yalan deyirlər. Rəy mütəhəri kim Tehranın məclisdə nümayəndəsidir. Dəfələrcə bu haqda özü danışıbdır. Da bu məclisin üzvü özü də mühüm üzvlərindən biridir. Danışıbdır ki, bu iş gərək olmuyor buna. Dövlət gəlib bir dənə heyət təşkil verib ki, nədən zindanlar döyülüb? Dövlət ona heyət təşkil veribdir. Amma Seda Sima deyir ki, yox, belə bir şey olmayıb, kökündən olmayıbdır.
bilirsiniz. Yani bunların öz içinde o kadar ziddiyetli sözler vardı ki. Bu təbliğatı düzdür. Siz koydunuz, yaydınız, baxdıq biz de evvelden axıra. Evvelde yenə deyək ki, bu rejimin yarattığı propaganda təbliğatıydı. Bəli. Yani biz onu ona göre yaydıq ki, bunların yalanlarını fiş eləyək. Bəli. Ama bilirsiniz, Cavad Bey, tüm bu məsələnin üstü açıldı və dediyiniz kimi dünyaya yayıldı. Bu, hər halda İran dövləti də, zindan da, biləxərə dünyada biabır olduqları daha da sürətlənir. Eyni zamanda biz zindanı zindandır, fərq eləməz indi, fars olsun, kim olur olsun. Zindanının döyülməsi ilə, insan, ümumiyyətlə siyasi zindanı olmaqla mən müxalifəm. Siz də, mən də, televizyon olarak biz müxalifəyik. Birini əqidəsinə görə zindana salmaq düz deyil. Amma ondan əlavə onun bir də əsir tutub döyəsən, o da doğru deyil. Və burada, bu arada mən görürəm ki, fars saytlarında məsələn, Mətinpurdan yazmırlar ya da adını deyib keçirlər. Hətta fars mətbuatı ki, xaricdəkilər rejimə müxalif olaraq bu zindan məsələsini sulandırırlar, tez-tez deyirlər və düz deyirlər. Amma yenə də bizə qarşı ayrı seçkili gelirlər. Məsələn, Əsədini, Bərzgəri və Mətinpuru demirlər. Deyəndə də xüsusilə də Səid Mətinpura heç yer vermirlər. Yer vermirlər, çünki yəni, ayrı seçkili orada da bəllidir. Onun üçün mən təzə zindandan azad olmuş qəhrəmanlarımıza, Rəsul Rəzəvilərimizə baş əyirəm burada. Amma onlar ki, hələ zindanda qalıblar, onların ailələri, özəlliklə qəhrəman Ətiyə xanım Tahirinin işi doğrudan da təqdir olunmalıdır. Doğrudan sağ olsun. Həsən Dəmirçinin ailəsi, zindanda olanların, Məhmud Fəzlinin ailəsi. Əlbəttə onu xatırlayaq ki, Ətiyə xanım bu olaylarla bağlı, yəni özü acılıq aksiyasına başlayıb. Bəli. Sonra yenə yəni xahişlərindən o milli faalları xahişi ilə dayandırıb. Amma fars kanallar yazdılar onu. Qətiyyən. Buyurun. Yəni Cahan vətənilər ondan sonra onlar ki hələ də Bəradanın farsdan danışırlar, buyursunlar. Baxın da ayrı seçkilik hər yerdə var. Yəni onun ziyalısı da, hüquqi bəşərçisi də bizim əleyhimizə ayrı seçkilik gelir. Bu xanım özü həm də Ətiyə xanım həqiqətən də müqavimət simvoludur. Bu günləri yəni onun həyat yoldaşı bu millət üçün, millətin yolunda ona görə bu günləri o qatlaşır o zindanlara, o əzab əziyyətlərə, üstəlik hətta döyülür də o cür. Və bunun bir qəhrəman kimi bu xanımın onu müdafiə etməsi və bu gündə onun arxasında durması, onu müdafiə etmək üçün öz evində acılı axsiyası keçirilməsi bu hani bir örnə, bir nümunə olmalıdır ki, bütün xanımlara ki, həqiqətən də siz təsəvvür edin ki, yəni bu nə qədər... Cavad bəy, yadımdadır Abbas bəy Lesani zindana düşəndə. Bəli, onun da xanımı... Onun xanımına min yerdən dövlət tərəfindən bizim eşitdiyimizi mən deyirəm, indi nə qədri sözlər var ki, eşitməmişikdir. Yəni, eşitdiyimiz budur ki, min yerdən fişar gəlirdi ki, sən Abbas Lisaniyə fişar gətir ki, bu işdən əl çəksin. Xanım, bilirsiniz, ehsasatından istifadə edirdilər və s. Amma, və ya uşaqlarının yanında. Amma o ailə qəhrəmancasına durdu və Abbas Lisaniyə baskı, ruhi baskı gətirmədi. Ətiyə Tahirinin, Ətiyə xanım Tahirinin özünün də bir keçmişi var. Bilmirəm, soydaşlarımızın çoxu yəqin bilirlər Ətiyə xanım Tahiri. Pişəvəri dövründəki, yəni ailəsi o dövrdə olan mübarizlərə bağlı olan bir ailədir. Ətiyə Tahiri ilə belə normal bir ailədən gəlmir. Ətiyə Tahirin həm də özünün düşüncəsi vardı. Siz dediyiniz kimi, bilirsiniz, biz cavan, bizim cavanlarımızın hamısı
Böyüdükçe arzuları budur ki, aile qursunlar, evlensinler, uşaq sahib olsun. Hamı, hamı bütün dünya cavanları bilədir. Səid Mətinpur ilə Ətiyə xanım evlənib, təzə gəlindi, Mətinpuru salırlar zindana. Yəni biz belə baxmayaq ki, birinin biri-biri ilə evlənibdi, sonra da onun ərini salıblar zindana. Şəraitə baxmalıyıq. Bu hansı şəraitdə nə zaman evlənibdi və nə tezliyə bunun təzə evləndiyi ərini əlindən alıblar və nə fişarlar altındadır. Təzə gəlindir, bilirsiniz. Və bu neçə ildə onun bu, o keçən il yazdığı məktubu biz bir dəfə də yaydıq. Bu neçə ildə nə qədər düzgün addımlar atıbdır Ətiyə Tahiri. Özünü idarə eləməkdə, işinə devam edir. Her halda zindanda da olsa, zindanda da olsa ailəsini qoruyub saxlayır Ətiyə Tahiri. Dediyi kimi, yazdığı kimi nə qədər zindana gedib gəlir. Zəncandan Tehrana, Kərəc, oradan Tehran qayıt. Bu çox çətin bir işdir. Onun üçün mən fəxr eləyirəm ki, bizim millətimizin belə aslan qadınları var. Doğrudan iftixar eləməlidir. Biz sevinməliyik ki, Mətinpurumuz var, onun da Ətiyə Tahirisi var. Bizim də Ətiyə Tahirimiz vardır. Ətiyə Tahiri bütün zindanların başına gələn bəlalara görə acılıq eləyibdir. Ayrı seçkilik qoymayıb, mənim bildiyim. Amma təəssüflə farsların elə hüquq bəşərçiləri də ayrı seçkilikdən hələ də əl çəkmirlər. Bunu da biz hər dəfə yadımıza düşəndə öyrənməliyik ki, biz nə zamana qədər bu xəyalda yaşayacaq ki, onların bizə bəlkə bir az sevgisi var. Yoxdur. Bu həqiqətli görsənir. Bizim zindanlarımızın haqqında şirin ibadı müdafiə eləməmişdi. Ona görə ki, bizim zindanlarımız onun nəzərində milliyyətçidirlər. Milliyyətçilik üstündə zindan olanlara, zindana gedənlərə hüquq bəşərçisi qulaq asmır və dilinə gətirir. Qaydaq rejimin bu evin zindanındakı cinayəti haqqında, Cavad bəy. Tarix çox şey göstərib bizə. Nə qədər tarix bunu göstərir ki, nə qədər cinayətkar cinayətini çoxaldırsa, ömrünü azaldır. Bu, elə bil, deməli bu, bəzi olur, şüşənin içinə qum tökürsən, ortası dardır, qum gedir dibə. Götürüb çevirsən, bu dəfə, indi onun dibi doluydu da, çevirsən bu tərəfə, indi bu dəfə boş yerə gedir. Bu boş yerə getdikcə onun dib də boşalır. Yəni, orada bir balans qalır, yaranır. Rejimin də cinayəti onun ömrü ilə bu tipli bağlıdır. Nə qədər rejim fişarı çoxalda, cinayətini çoxalda, azərbaycanlıları tutub zindana salmaqla azərbaycançılığı əldən ala bilmir. Öz ömrünü azaldır. Bizim, mən soydaşlarımıza soruşuram, indi bizim zindanımız çoxdur ya, 6 il, 7 il bundan əvvəl, əlbəttə ki, indi. İndi çox adamları tuturlar, ya 6-7 il bundan əvvəl, əlbəttə ki, indi. Və bu tutmalar getdiyi üçün çoxalır. İndi milli faallarımız çoxdur, yoxsa 6-7 il bundan əvvəl, 6-7 il, əlbəttə ki, indi. Yəni, rejim gərək bir dəfəlik qəbul eləyə ki, onun bu siyasəti nəticə vermir. İstədiyi nəticəni vermir. Əks nəticə verir. Evin zindanında gəlib zindanları döyür. Mən əminəm ki, indi, mən əminəm ki, bunlar o döymələrinə peşman olublar. Çünki bunun üstü açıldı. Amma bu deməkdir ki, gələn dəfə döyməyəcəklər. Yenə də eləyəcək. Bir ayrısı, ayrı bir dəli gələcək, bu işi görəcək yenə də. Bu rəisi çıxartdılar, çıxartmayıblar. Əslində onu daha yüksək bir yer aparıblar. Vizarət-i Dadı Qüstərdə ona daha mühüm bir
iş veripler. Hemen bu adam için danışırdı. Bilirsiniz. Ama elbette bizim... rütbe kategori rütbesi bakımından bir derece aşağıdır. Ama fakt odur ki bu olaya göre en azından yani bunu pulu çoktu. Bilirsiniz. Savat Bey. Rejim öz elədiyini eləyir. Biz rejimin işini kontrol eləyə bilmərik. O öz işini görür. Amma biz öz işimizi kontrol eləyə bilərik. Öz əməlimiz, öz işimiz olmalıdır. Bizim vəzifəmiz nədir Mətnpurun döyüldüyü zaman? Biz də Mətnpurdan çox yazmalıyıq. Bizim qələm sahiblərimiz evin zindanının hadisəsini yazanda Mətnpuru, bərzgərini, Əsədullahını yazmalıdırlar. Çünki onlar bizimkidir. Fars sözünün kün yazır. Bir dənə kürdün, Kürdistanın üstündə kürdün quşu da ki çıxanda, altdan biri, məsələn, aşağıdan biri, nə bilim, dağa bir güllə atdı, quşun quyruğu düşdü. Quyruğundan bir tüh düşdü aşağı. Onu yazırlar. Suriyədəki kürdün məsələsində bu yazır. Tehranda erməni qalxıb, Suriyədəki erməninin məsələsini tutub əlinə, deyir Kasab şəhərini sev eləyək, nə eləyək, qoruyaq. Yaxşı. Biz təəssüflə bir çoxumuz bu özünü yaxşı göstərmə kompleksinə, xəstəliyinə girib, özünü yaxşı göstərmək üçün əvvəl ayrılarından müdafiə eləyir. Ayrılarından müdafiə eləmək pis bir şey də yaxşıdır. Amma özünkünü birinci müdafiə eləməlisən. Çünki səninkini ayrıları dilinə gətirmir. Ayrıları da bizimkiləri desəydi, biz də ayrılarını əvvəl deyərdik. Heç eybi yoxdur onun. Amma bizimkiləri demirlər. Ona görə bizim vəzifəmiz nədir? Bu məsələni mümkün qədər üstünə açıb o ambiyana yaymaq. Həm də mediaların sayı çoxalmaq. Hətta yəni, olursa televizyonların sayı çoxalması da. O mənada yox ki, Cünas TV ilə müqavilə eləmək üçün. Siz yenə də o məsələni gətirdiniz. Deməli, belədir ki, indi bu haqda biz danışacağıq. Mən hələ o səsə qulaq asmamışam, qulaq asıb nəzər də verəcəm. Dedim. Adam var ki, deyir ki, mən istəyirəm xalqımıza bir iş görüm. Biz bu televizyonu açanda hər hansı bir televizyona rəqib kimi açmadıq. Fars faşizminin bu xəbərlərimizi təhrim eləməsini, blok eləməsini sındırmaq üçün televizyon açdıq. Bizimkilərin bəziləri gedir, deyir ki, bizə kömək eləyin, televizyon açaq Günas Teybinin qarşısında. Bu fəlakətdir, bu faciədir. Bu vaxtda biz danışacaq. Ona görə yox ki, birini əzək. Biridir, nə? Hər kəs öz işinə, əməlinə məsuldur. Biri nə deyib filan kəsin haqqında və ya hansı ədəbiyyatdan istifadə edib, o özü məsuldur. Biz ona görə bəzi məsələlər danışmalıyıq ki, bir daha bu iş olmasın. Televizyon açırsan, Allah köməyin olsun, aç. Dərdimizin bir qismətini də səndir. Farsın 30 televizyonu var, bizim olsun 2-si, 3-ü, 4-ü. Niyə olmasın? Olsun. Amma Farslar gedib demir ki, mənə bir kömək eləyin ki, filan televizyonun qarşısında mən də durum. Onlar başlayırlar, televizyonlarını açırlar, özü də yeri gəlində hamısı müttəhid olur bizə qarşı. Bizimki deyəndə ki, mənə kömək eləyin televizyon açım Günas evinin qarşısında, bu meydan bunun əlindən çıxsın, bu fəlakətdir. Əgər belədirsə, tapılacaq. Nəysə, onu soruya saxlayaq. Bugün hədəfimiz budur ki, biz əl-ələ verək. Mənim arzum budur ki, bizim qələm sahiblərimiz, onlar ki, yazı yaza bilirlər. Mən danışa bilirəm. Siz proqram aparırsınız, danışırsınız. Mən proqram aparıram, danışıram. Bu da bir işdir. Yaxşı. Mən burada deyim, qələm sahiblərimiz, o İran qlobalar, İran sitələrini dolduran bəzilərini, özdə belə əzilə-əzilə farsı da yazırlar ki, bəziləri. Danışanda, bizlərdən bəziləri farzı danışanda elə danışır ki, adam mənim ətim tökülür. İstəyir özünü yap, o cılız fars görsə də. Da bundan yaxşı bu dili danışan ola bilməz. Belə olar,
indi qələmlərini götürüb Mətinpurun haqqında, Zindan-ı Evin və Faciə-i Mətinpur yazsınlar. Niyə Zindan-ı Evindən hamı yazır? Bütün hamını yazıblar, Mətinpuru yazmırlar. Niyə? Yazın, bizimkilər yazsın onu. Sual eləsinlər. Farsın roşan fikrinə beistila. Ki mən, mənim nəzəmə bunlar siyah fikirlər, qara fikirlər, aydın deyirlər. Suala çəkmək lazım onları. Nədən yazmırsınız? Bəs Ətiyə Tahiri etisabı qəzəliyib. Niyə yazmadınız? Zindanilərin, fars zindanilərinin biri, birinin anası gəlib başını dibdən qırxıb. Sün uşağının başını qırxıblar, ya o biri zindanilərin başı. Bu da onlarla zad olmaq üçün, həm dərd olmaq üçün, sağ olsun, gəlib başını qırxıb. Onu neçə yerdə yazıblar. O zindanlar etisabı qəza eləyib, yəni aclıq qrəvinə giriblər. Ətiyə Tahiri də aclıq qrəvinə giribdir. Amma Ətiyə Tahirini yazmırlar. Fərq burada da görünür. Onu kim yazmalıdır? Bizimkilər. Qıskanmadan, fərq qoymadan. Bəli. Təşəkkürlər Cavad bəy. Mən sizə söz verdiyim kimi biraz saat demişdim. Bizim saat müəyyən zaman azan qalacam. Ondan sonra mənə icazə versən. Amma vaxtım da keçir. İcazə versən, mən soydaşlarımızdan izin alıb ayrılıram, amma siz devam edirsiniz. Təşəkkür edirəm. Çox sağ olasınız. Verişimizə iştirak elədiniz. Bəli, əzizən vətənlər. Mən sizinlə davam edəcəm. Telefonlarımızı da yəqin ki, açıq qoyacaq, əgər imkan olsa, vaxt olsa. Bir videomuz da sizə, bir video da təqdim eləyəcəyik. Mümkün olsa, biz sonuncu videonu təqdim eləyək. Benzin səhvi ilə bağlıdır. Və elə onun üzərində də, əgər mümkün olsa, sadəcə təsvir geçsin. Səs yox, təsvir geçsin ki, üzərində də biz biraz söhbət eləyə bilək. Bu, yəni sizə bugünkü veriliş üçün nəzərdə tutduğunuz sonuncu video benzin səhvidir. Bəli, səhv edirəm. Bəli, o bir ən sonuncu videonu lütfən qoyun. Ki, dünənləri ki, elan olundu ki, dünənləri gecə saat, yəni 12-dən sonra, İran vaxtı ilə 12-dən sonra benzinin qiyməti qalxacaq və həmən gün gecə saat 12-dən səhvlər başlayıb. Bu, əslində bir ölkə üçün, bir məmləkət üçün ki, yəni yeraltı, qaz, nəft, benzin, hər bir şey yəni var. Amma adicə bir onun bir texniki yox, özü üçün benzin, yəni toğul deləsin və vətəndaşı da əsir yesir küçələrdə, xiyabanlarda. Səhvin yəni ucu bucağı görünmür. O cür ki, videolar çəkib, yəni qoyublar. Həqiqətən də yəni bu məsələ gələcəkdə İranın daxilində, İranda nələr baş verəcək, onu göstərir. Əslində millət bu həm bu bir çox, yəni mənalar verir bu gecə saat 12-dən sonra. Siz təsəvvür edin ki, özü də müxtəlif maşınlar. Yəni daxili maşından tutdu ta xarici maşınlara qədər. Yəni bu onu göstərir ki, bu millətin möhtacdır. Yəni bu millət ən hətta kiçik bir qiymətlərin fasilə ilə bunlar onlar üçün, yəni bu pul bunlar üçün sərfəlidir. Yuxusundan kəsmək və güya ki, səhmiyə benzin alırlar, qiymət bir qədər fərqli olacaq. Ona görə gecə saat 12-dən səhərə qədər gedib orada səhvlərdə gözləmək, bu həm də benzinin qıtlığından da xəbər verir. Yəni, bu ölkədə, məmləkətdə məişət get-gedə daha da çətinləşir. Benzin hər bir şeyin başında durur. Yəni, benzin olmasa bir çox şeylər dayana bilər. Bütün insanlar maşın vasitəsilə işə gedir, işə gəlir, nəsə daşıyır, nəsə alır, nəsə gətirir. Yəni, maşınsız bu günləri yaşayış, benzinsiz yaşayış çox-çox çətindir. Yəni, benzin çörək qədər demək olar ki, vacib bir məsələdir bütün insanların həyatında. Mən demirəm, təkcə İran üçün, bütün ölkələrdə.
Bütün insanlar, yani eğer bu benzin olmasa, tabii ki onun şəraiti, vəziyyəti ağır, çətin ola bilər. Bu gördüyünüz videolar, gördüyünüz maşınlar dünənin gecə saat 12-dən sonra Tehran'da bir məhəllədən sadəcə götürülmüş bir videodur. Ki, diqqət eləsəz, yəni videonun sona qədər baxsaz, bəzi yerlərdə həqiqətən də bu səhvin ucu, yəni doğrudan da görünmür. Bu qədər insanlar gecə yarısı, yəni gəliblər bütün o istirahatından vurublar və gəlib səhvə durub, nədir ki, benzin alacaqlar. Və bir qədər, yəni fərqli qiymətdən, hələ onu da daha sonra neftin, Neft naziri bu zəncənə elan elədi ki, biz hələ qəti, yəni benzinin qiymətini müəyyən etməmişik, qısa bir zamanda müəyyən edəcəyik. Hələ ona qədər təxminən səhmiyə benzinin satışı 1200 tümən, yəni elan olunub. Bu çox böyük bir rəqəmdir. Yəni İran kimi ölkədə, məmləkətdə benzin, bu qiymətə benzinin satılması və hesab eləyəndə ki, hər maşın, yəni 60 litr tutur, hardasa gərək hər dəfə bu 72-75 yaşda 80 min benzinin bak doldurmasına pul verə. Və gəlir nə qədərdir? Bunun müqabilində gəlir nə qədərdir? Və eyni zamanda həm də insanın həyatı təkcə bu benzin və maşından ibarət deyil. Yəni insanların, bunların gündəlik yemək xərcləri var, ev pulu var, kirayədə oturanlar ki, əksəriyyətən kirayənin şimdi kiraya pulu var. Qaz, su, işıq, bərq, yəni bunların hamısı demək olar ki, gündəlik tələbatdır. Bunun müqabilində normal bir insan yaşamaq üçün gərək hər ay onun 5 milyon tümənindən yuxarı gəliri ola ki, eləyə bilsin ki, sadəcə normal bir şəraitdə yaşasın. Yəni, sıxıntı yəni çəkməsin. Amma biz bilirik ki, aylıq maaşlar elə deyil. Yəni, ola bilsin ki, bəzi istisna adamlar ola bilər. Amma ümumilikdə vəziyyət yəni çox-çox gərgindir və insanlar bu maaşası təbii ki, sahib deyil. Bu məsələ biz gələcəkdə təbii ki, daha çox geniş haqqında danışacaq, daha çox videolar gələcək. Bu başlanğıcdır hələ və haqqında da çoxlu söhbətimiz olacaq. İndi isə mən istərdim ki, biz telefonlarımızı da açıq qoyaq, yəni qısa müddətə olmuş olsa da təxminən bir yarım saat zamanımız var. O yarım saati sizin ixtiyarınızda qoyaq. Bugünkü mövzu ilə bağlı, gündəmdə olan mövzu ilə bağlı hər hansı bir sualınız olsa və yaxud müdaxilə etmək istəsəz, əlavə etmək istəsəz, daha dolğun bilgilər vermək istəsəz, daha doğrusu bu bilgiləri öz millətimizlə yəni paylaşmaq istəsəz, ekranlarda yəqin ki, birazdan görəcəksiniz telefon nümrələrini. Əgər olursa, efir otağı telefon nümrələrini ekrana qoyun ki, ta biz telefonlarımızı biz qəbul edə bilək. Bəli, bu nümrələr birbaşa bizimlə əlaqə nümrələridir ki, istərdik ki, yəni bugünkü mövzuya qoşulasız. Əsas bugün yəni bir neçə mövzu söhbət olundu. O cümlədən ki, biz zindanlarla bağlı oldu, yəni zindanda baş verənlər olub, bitənlərlə bağlı oldu və eləcə də dolar qiymətinin yenidən yəni bahalaşması, qızılın bahalaşması və həmçinin elə bu benzin qıtlığı ki, siz daha yaxşı bilirsiniz, daha gözəl bilirsiniz. Stüdyomuza yəni telefon açıb bu barədə söhbət edə bilərsiniz, fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Mən telefon nə zaman yəni hazır olsa, gəlsə sizə təqdim edəcəyik, şərait yaradacaq. Amma ona qədər qısa bir bilgi də, məlumat da vermək istərdim ki, Biləsuvarda bir hadisə baş verib, təxminən saytı Səda Sima, radio televizyonun saytında bu Serahiyyə, yəni radio televizyon, ki, səhv etmirəmsə bu Xoruzlu qismə, yəni o məntəqəsi, bölgəsi olmalıdır. Orada bir hadisə baş verib, yəni iki nəfər, təxminən üç nəfər qətlə yetirilib və eyni zamanda bir nəfər də yaralanıb ki, Şorgöl əhalisi yəni o onların içindədir. Mən dəqiq bilmirəm. Yanbulaq yəni kəndi də ola bilər. Bu hadisə bunun qısa yazıblar. Ümid edirik ki, daha geniş bu məsələni və yaxud bizim bu vasitə ilə bizə çatdırarlar ki, amma mən qısa olaraq demək istərdim ki,
bir nəfər təxminən orada maşında ölü bir vəziyyətdə, yəni öldürüblər maşında. Daha sonra nizam-intizam qüvvələri gəlirmiş, yolda bunlarla rastlaşıb. O maşında kəmin eləyənlər var imiş ki, bunlar əsasən də o antik şeylər, yəni cəmin coğur qəbri ki deyirlər, yeraltı o ətiqələr ki var, onlarla bunun üzərində, bunun üstündə yəni o adamı öldürüblər öz maşınında, bir dənə Pride maşını imiş. Nizam-intizam qüvvələri gəldikdən sonra bu iki nəfər imişlər ki, gəlib bunları da güllələyiblər, iki nəfər də orada öldürüblər. Sonra o səsə başqa bir adam gəlib, o da yəni nizam-intizam qüvvələrindən imiş ki, ona da atəş açıblar, o da yaralanıb, ölməyib və nəhayət ki, o hadisəni törədənlər özləri yoxa çıxıblar, qaçıblar. Bunu şübhəz olmasın ki, yəni bunlar sipahi pasdaran üzvləridir, yəni bu işləri törədənlər sipahi pasdarandır, silahla atəş açanlar da, adamı öldürənlər də sipahi pasdaran üzvləridir. Yəqin ki, gələcəkdə indi məzlum bir neçə nəfəri tutub məhkəməyə mühakimə edəcəklər o izi filanı itirmək üçün. Ona görə də biz bu bölgədə olan soydaşlarımızdan kimin əlində geniş bilgi var və bunlar kimlərdən ibarətdir, burada yaralananlar, ölənlər ki, bizə bilgi versələr, təbii ki, biz də məmnun olarıq. Almaniyadan buyurun, eşidirik və bugünkü mövzu ilə bağlı sizdən eşidək. Buyurun, xoş gəlmişim. Salam bizdən. Salam, xoş gördük sizi. Təşəkkür edirəm, xoş gördük, sağ olasın. Mən iki mozu, çox mozunu danışdım, iki mozunun üstündə fikrimi bildirmək istəyirəm. Buyurun, mən. Məsələn, nəft haqqında danışdınız. Nəft, İran tarixi nəft zamanı bu günə qədər millətin nəftə heç haqqı olmayıb. Və bəzən azərbaycanlılar deyir, nəftimiz İrandan ayrılsaq, nəftimiz yoxdur. Bunu belə problem olar. Biz yaxdı yaşayalmərik belə elə. Əvvələn nəft tarixi heç vaxt İran millətinin, İranda yaşayan millətlərin heç birisinin, yəni bəcüz hakimiyyətdə olan və hakimiyyətin başında olanlardan sonra heç vaxt nəft mərdumun mərduma verilməyibdi və ondan heç bir hakimiyyətdən sonra heç bir şeyə ki, insanların orada yaşayan xalqların əlindəsə o olmayıbdı və verməyiblər də və bu həqiqətən də belədir və onu görürük ki bu pul nəft bəzən deyirlər hara getdi və nə cür oldu. Mərdumun bir haqqı yoxdur ki orada. Heç vaxt o adamlar etiraz edirlər ki, oradan səhm aparırdılar. Keçəndə səhm aparırdılar. Tüm hakimiyyət dəyişdi, oradan səhmini də apara bilmirlər. Ona görə nəftin üstündə deyirlər, nəfti yedilər, belə elədilər, belə elədilər. Ona görə bax, nəft həmişə keçən hakimiyyətdə də bu hakimiyyətdə. Nəft hakimiyyətin olubdur, istədiyi yerə xəşdiyibdir, istədiyi cinayətləri törədibdir, keçmişdəki də Hindisi də. Və onun üstündən keçək ki, İran millətinin yəni, heç haqqı yoxdur. Nə o nəftin pulu ilə nə yol çəkiblər, nə mədrəsə tikiblər, nə bimaristan tikiblər və nə suyu vardı xalqın düz əməlli başlı bir su istifadə eləyər. Bəs o ictimai, ümumi heç bir rifaha xəşlənməyibdir nəftin pulu. Əgər nəftin pulu satılıbsa, teröristlə gedibdi, Filistində bəşarəsədə veriblər, orada məzlum insanları məhvələyib öldürübdü, top atanca veribdi. Bəli, nəftin pulu hakimiyyətindir və heç kim də onun haqqında fikirləşməsin. Çünki onun sırfatının başına heç bir şey gəlməyibdi. Onun yaşamında o nəftin bir təsir olmayıb. Bəcə o bədbəxtiliki heç bir şey olmayıbdi. Ona görə də nəftin haqqında heç, yəni aydındır. Danışmaq olmaz. Və heç kim də iddia eləməsin ki, Azərbaycan necə öz haqqını istəsə, onlar nəftin pulundan verməsə, zaten Azərbaycan milləti pis gündə yaşayır. İkinci məsələ də, məsələn, Əhməd Nəcat dövründə əmniyyət çox idi, ya Ay Ruhaninin dövründə.
normaldir ki, Əhməd Necadın dövründə əmniyyət bundan qat-qat çox idi. Ona görə ki, düvən də bəlli idi, süvən də bəlli idi, əzən də bəlli idi və zindana verən də bəlli idi. Və hakimiyyətin başında duran özü deyirdi, ağa mənəm, adresi də bəlli idi, müşəxəs idi. Və dövdü də, deyirdi mənə. Hər bu, heç bir şey, yəni bu dövdücüm istəyir pambıqla baş gəsə, dövdücüm də dalda da gizliyə, dünya deyək ki, baba, mən çox yaxşıyam, insaflıyam, ədalətliyəm. Dərhal ikisi elə deyir, gördünüz ki, quruhay pişar, yəni keçmiş Əhməd Nəcadın yəni süfahı, qudrəti, nirusu döküldü zindanı, bastılar, vurdular, əzdilər, ayıqladılar. Ondan sonra hakimiyyət deyən, dövlət özü də bir şey deyəlmədi, heç bir səsin də çıxarda elmədi. Və ikinci tərəfdən də, yəni, yenə də bazara hücum eləyiblər. Doları yuxarı qaldırmaq üçün, dövləti təzif eləmək üçün, yəni, orada bazarı da ələ aldılar. Yəni, bunlar nəyi istəsə, onu eləyərlər. Amma keçmişdə özləri hakimiyyətdə idi. Ən azı 40 min tümən vermişdi, ruhanı çox dağa-bağa buradaydı, dağa-dağ, bəriyyat. Almayın bunu, belə deyə elədi. Amma gördük ki, bu verdiyi 40 min tüməni ki, bu qoltuğuna mərdun qarsız vermənin geri almaq istəyirdi, onu da bacara elmədi. Cəmatinamızı deyək, bundan öləyəm ki, böyle bir çiçə veriblər, onlar əsən kəsmə ginəm, ver ginəm, ucundan ən azı bir 5 günlük çörəyinin puludur da. Aydın. Yəni, bunlar, Cavad bəy, yəni imkansızdır, bunlar bu hakimiyyəti vardır, keçmiş hakimiyyət qədər əmniyyəti verə bilməz. Ona görə ki, onlar düzbədüz özlərinin qapısında idi. Gördü bəl. Də, gördü də. Çox təşəkkürlər. Zamanımız çox azdır. Başqalarına da bir sağ olun. Təşəkkür edirəm. Buyurun Təbrizdən. Alo. Alo. Bəli, buyurun. Xoş gördük Cavad bəy. Xoş gördük sizi, buyurun. Saygılar eləcə Əhməd bəyədə. Sağ olun. Uğurlar arzulayıram. Bütün televiziyanın tamaşaçılarına, bu Azərbaycanın tək səsin, Ərz edeyim imamın xidmətinə və Rauf Baydan təşəkkür edirəm. Bir fahişim olacaq Rauf Baydan. Bu dostlarımız çox gəlirlə burada danışırlar. Bəzi o qədər muzdan kənar danışırlar. Lardan da xahiş edirəm. Az da qısa danışsınlar ki, içərdən zəng edə bilənlər də şəhət mühüm xəbər deyirlər, deyə bilsinlər, yetirə bilsinlər. Təşəkkür edirəm və üzr istəyirəm bu etirazıma görə. Bu etirazdır, məni xahiş edirəm. Ərz yaxşı mövzularınızdan təşəkkür edirəm. Bir sualım vardı cənabizdən, Sayın Əhməd bəydən. Bu bilgisi olan bu mütəxəssis adamlardan, danışqah adamlarından, ərz edeyim, Türk danışqah adamlardan, ustadlardan, o Urmu gölünə razı dəvət eləyəsə, əgər imkanı olsa, hüzurən də olmasa telefonla gələrlər, aya bu Urmu gölü dirilib Urmu gölü ola biləcəkdir, yoxsa da Urmu gölü getdi. Yəni, Urmunun indi bu gün də Urmu çölü deməkdir öz ay. Yəni, mənası qalmayıbdır. O cür ki, içəridə özləri deyirlər, bu iş bilənlər, dövlətin iş bilənləri deyirlər, deyirlər, 7% Urmunun su qalmayıbdır. O da su deyil, çoxu duzdur o cür ki, deyirlər. Yəni, əgər duzun içindən arılıb çıxarda bütün, deməli, 3% %3 su qalıb durumunun. O da indi bu yaya qalmaz, yazda qurur. Nə imkan, kimin nəzərinə nə gəlir bu urmunu necas verməyə? Qəlləkən bu gələn ilin yağınlığına qədər qoymayala quruyor. Bəlkə o yağınlıqda Allah rəhm elədi, Allahdan bir fərəz oldu, bir iş başa gətirə bildilər. Ya dövlətin bir fikri olsa bu milində bir iş görə bilə. Birinci sualım budur. İkinci, nəzərimi demək istəyirəm, sual deyir. İndi o və ümumiyyətdə Əhməd bəyə təşəkkür edirəm bu yaxşı nəzərinə Türkiyə razı. Türk millətinin ümumiyyətdə və Azərbaycanlıların və bizlərin bu olaylar ki, bizim başımıza gəlibdir Azərbaycanda. İndi mən demirəm 40 milyon, 30 milyon, 25 milyon Azərbaycanda biz Türk bu qədər əziyyətlərə, bu qədər təhqirlərə, tohinlərə məruz qalmışıq. Bu AKP-nin bu ya ayaqqabı partisinin görübsüz bir rəhbərindən, bir tərəfdarından, bir havadarından, bir bakanından, vəzirindən bir kəs bu Azərbaycana razı edib, bir kəlmə bu 12 ildə danışmış ola. Gözəl işarə buyurdular Əhməd bəy.
Bizə nə vəzifədir? Biz Azərbaycanlıyıq. Demirəm biz Türküz, Türkün təhsili bizə vacib olan bir şeydir. Amma bir yerdə ki, Kürdistan yaradan bir Türk rəhbəri gəlibdir. Bir yerdə ki, Ermənin büyünləri gəlibdir. Xocalının olayların Türkiyədə, Ankara'da il dönümün tutanları yığırıb döyənlərə icazə yığılanları tökülüb döyməyə icazə verən AKP-nin rəhbəri, baş naziri, baş adamı təəssüflə ondan nə intizar vardı ki, Azərbaycana nə eləyə? Əgər Azərbaycana da bir iş görür, ümumiyyətlə bu hakimiyyət Azərbaycanın nəftinə, qazına görə də yoxsa, ümumən belə deyim ki, bizi unudardı. Yəni, mütləqən Azərbaycana razıya bu 12 ildə Amerikadan, başqa İsrailin televizyonu belə deyib də Azərbaycanın müşkilatların, Urmugölünün müşkilatının. Bu televizyonun, Türkiyənin bu 200 televizyonundan biri bir kəlmə Azərbaycana razıya danışmayıb. Aydın. Bu vaxtı verdiniz, təşəkkür edirəm. Çox sağ olun, çox təşəkkür edirəm, sağ olasınız. Buyurun Almaniyadan, alo. Selamun aleyküm. Aleyküm salam. Alo. Buyurun bəl. Mən istəyirəm Cavad bəyə bir sözlər deyim. Bəli, mən eşidirəm, televizyondan səssiz də yayılır, buyurun bəl. Bəli, Cavad bəy, mən iki mövzu da istəyirəm danışam. Əvvələn mən Almandan telefon edirəm. Mən akademik dehtabam. Bəli. Bəli. Biz də iki dənə mövzu istəyirəm yanışam. O da biri Əhməd bəyin geçən həftə danışdığına ki, orada bir dənə mövzu işarə elədi. O da bu idi ki, onlar ki, İrandan gəlirlər, məsələn, istəmirlər, işləsin, nəfləmirmə getsin, nə Avropaya. Və o birisilər də ki, zirəkdirə ki, aslında Amerikaya. O, hələ onu bir cürsünə elədə yuva bildi, amma bir dənə onun da bir söz gətirdi, dedi ki, hər kəs istəyir ki, ali təhsil eləsin, yoxsuna Amerikanın danışqaqları dünyada əvvəl mindidir. Yox, mən bundan ötür istəyirdim Əhməd bəyə deyən ki, Əhməd bəy, ümumi itilaatın üzərində əsələn Amerikanın tamamında Avropa ilə müqayisədə baxaq görək ki, bu danışqaların vəzinəcidi və səhəti o cəmaatın savadlı olduğunun səhəti nəzisinədir. Amerikada 5 kişidən 4-i yazıb oxumaq bilmir, biri bilir. Dəsurət ki, Avropada 5 kişidən 4-ü yazıb oxumaq bilir, biri bilmir. Bir, ondan sonrası, baxın görün Əhməd bəy, NASA-da ki, Amerikanın müşəhləri göndərilir gövə və tamam satelitlər, oradakı tamam o baş mühəndislər ki, vardılar, onlar hamısı, yəni hamısından bir böyük miqdarı xaricəlidir və onların da içində dərhüzur deyə bilirəm ki, çox yaxşı o bilənləri almanlıdırlar. Yəni, bunlar bu təhsil və danışqa üzərində ərziyyatlıq eləmək nə mənim işindir ki, bu, yəni, biraz gecəlim vardır bir ayağım. Vancouver'dədir, bir ayağım İngilistədir, bir ayağım sizin Amerikada, Kaliforniyadadır. Yo, ondan ötür, xaç deyirəm ki, bu mövrətdə qoyun onlar ki, eləyə bilirlər, bu mövrətdə eləsinlə nəzərlərin versinlə. Bu bir dənə böyük məsələdir. İndi 2000-ci məsələ ki, istəyirəm deyəm. O da bu ki, büyük nəmək ki, o filmi ki, nişan veririz ermənilərdən Tehranda filan. Bu, dünən nəmə Erdoğan'ın ki, bir dənə o dünyaya pəxşilədi və dediği söz buydu ki, ermənilərdən ki, o zaman ölüblər, onlar da rəhmətə getsinlər. Bir dənə belə bir mövzu dünən nəmə, yəni Erdoğan dediği, onlara da rəhmət oxuyub və deyib ki, onların da başları sağ olsun nəvələrinin filan filan behman. Bunu indi bir namə əgər deyə bilsəm, tamam Avropada ruznamələr hamısı
Fakat ela bundan yazırlar ve bunu da yazırlar ki ahirde bu Türk idana Cumhurbaşkanı idrak eledi ki Ermenileri öldürüblar. İndi biliyorsunuz bu büyük bir tane yanlışlık ki Erdoğan'ın tarafından. Bir tane o dostumuz ki İran'dan dedi buna ki Kürtdoğan doğrudan değilmiş. Bu adam bizim tamam o zahmetler ki biz burada o yanda bu yanda Azerbaycan da öyle ki ve tamam bu filmleri ki siz özünüz nişan verirsiniz ki nədirsinə qətlam verib və öldürüblər hamını. Bunların hamısını hətta bizim İran tərəfində ki nəminəki o ermənilər vardı bunlar hamısını qızdırıblar. Bunun sözü ilə sabah da bundan qurtulanmayacaq. Mən Erdoğan bir dənə böyük bir dənə yanlışlıq eləyib bu yanlışlığın kötəyini yiyəcək inşallah. Daha sözüm yoxdur. Teşekkür ederim. Sağ ol. Çok teşekkürler. Urmiya'dan buyurun. Urmu'dan buyurun alo. Urmu'dan hatta size buyurun. Alo. Bel. Daha biz telefon kabul etmeyeceğiz. Verilişimizin hem de sonudur. Mən sadəcə bu iki, yəni burada məsələ gəldi ortalığa. Biri Urmugölü ilə bağlı mütəxəssis dəvət eləmək. Bəli, biz əlbəttə mütəxəssis var. Biz dəfələrlə də dəvət eləmişik, gəlib burada danışıblar. Biz yenə də xahiş edərik. Gələr, söhbət edər ki, bu işin mütəxəssisidir, bilir yəni bu işləri. Elə burada olur. Yəni Amerikada olan alimlərdən biridir. Ona görə də Urmugölünün amma o yenidən bərpa olub-olunmaması məsələsi hər halda bu ciddi bir məsələdir. Mən ki, bu heç bir şeydən başım çıxmır, yəni belə bir işlərdən, amma mənim şəxsi fikrimə, ağlıma görə 10-15 ildən yəni tez çəkməz, əgər o şərtindən ki, o səddlərin ağzını açalar, yenə bir ən azı bir 15 il çəkər ki, o göl canlansın, göl yəni özünə gəlsin, yavaş-yavaş o əvvəlki vəziyyətə gəlsin, çatsın. Əlbəttə o şərtlərdən ki, o sədlər yəni qırıla, sındırla. Gölün birinci qurmasının səbəbi ora vurulan səddir. Və minlərlə həmin o qənat ki deyirlər, gölün ətrafında ki quyu qazıblar və onun suyundan orada bostan əkirlər, yer becərirlər, filan eləyirlər. Həmçinin onların qapadılması. Əks təqdirdə çox çətin məsələdir. Yəni, möcüzə baş verə bilməz. Biz yenə də mən təkrar edirəm ki, biz çalışarıq ki, bu sahəni yaxşı bilən mütəxəssislərdən dəvət eləyək ki, birini biz bilirik, yəqin ki, qısa bir zamanda xahiş elərik, dəvət elərik, əgər imkanı olsa, vaxtı olsa, gəlib bizim verilişə qatılar. Sonuncu, Avropadan zəng eləyən cənab Zehtab, bu Əhməd bəyin yəni həftənin 4-cü günü idi ki, verilişi mən aparırdım. Əhməd bəyin bəlkə yəni bir qədər yanlış başa düşülüb onun dedikləri. Əhməd bəy orada bildirdi ki, Avropada yəni o adamlar ki, Avropa sosial ölkəsidir, məmləkətidir. Amerika ilə müqayisədə daha çox sosial yardımlar edir. O adamlar ki, işsizdir, o adamlar ki, işləmir. Şəraiti daha çoxdur. Yəni, Amerika kimi döyür. Amerikada əgər işləməsən, acından ölərsən. Yəni, bu vaqiyyət. Verdi, yəni, bir şeylər verir. Yəni, mən demirəm, heç nə vermir. Amma çox az, yəni, bir məhdud imkanda food stamp deyilən bir yəni, kartdır. Ora ayda bilmirəm, bəlkə 150-200 dolar köçürür. Onda ancaq, yəni, ərzaq ala bilərsən, yemək, yeyinti, ayrı bir istifadəyə eləyə bilməzsən. Ona görə də burada işləməsən, burada yaşayış çox çətindir. Yəni, hesab eləyəndə bir əgər kirayən işindirsə, kirayı oturursa, kirayəni düşünür, fikrini eləyir, nə bilim, nəyi. Bu, sosial məsələsi, demiyorlar, sosial yoxdur Amerikada. Amma Amerika Avropa ilə müqayisədə böyük iş mərkəzləri var. Əhməd bəy bunu dedi. Bu adamlar ki, dedi, zirəngidir, yəni o mənada ki,
rifah almaq istəmirlər, işləmək istəyirlər, çalışmaq istəyirlər. Onlar üçün şərait var. Gələrlər, imkan, yəni o imkan var, o məhdudiyyət yoxdur. Avropa ilə müqayisədə bu belədir. Bunu Avropada yaşayanlar da deyir təbii ki, burada da yəni bir sanıram qəbahətli bir şey yoxdur. Təhsil məsələsinə gəldikdə, bəli, dedi ki, dedi Amerikada təhsil yaxşıdır, danışqahlar, güclü danışqahlar var, filanı var və o heç də müqayisə eləmədi yəni Avropa ilə və demədi ki, Avropanın danışqahlarının səviyyəsi aşağıdır, Amerikanınki yuxarıdır. Əvvəla bu da heç bir danışqah, heç bir ölkənin danışqahlarını, yəni demək olmaz filan ölkədə, məmləkətdə bu yüksəkdir, obrisində yox. Hər məmləkətin danışqahlarında yuxarı, aşağı səviyyələr var. Avropanda bəzi ölkələr ola bilər ki, danışqahı yüksək səviyyədədir, amma aşağı da var. Amerikada da belədir. Ən güclü danışqahlar da var, zəif danışqahlar da var. Çünki özəl danışqahlardır və kimin pulu, parası, imkanı çoxdur, təbii ki, yaxşı mütəxəssislər cəlb edir. Kimin isə yoxdur, istər-istəməz, yəni o bir qədər zəif olacaq. Mütəxəssisi dediniz, mütəxəssisə gəldikdə isə Amerika, Amerika deyəndə Amerikalılardan Amerikalı yoxdur. Yəni, biz, məsələn, biz deyirik ki, Azərbaycanlı var. Bəli, orada Azərbaycan qədim torpağı var, orada Azərbaycanlı doğulub. Və, amma burada Amerikada Amerikalı ingilislərdir, yəni gəlmələrdir. Gəliblər, onlar yerli sayılırlar. Bəli, onlardan qabaq qırmızı dərlilər təbii ki. Burada mən heç bura gələndən bir dənə, iki dənə görmüşəm ya görməmişəm. Yəni, bunların da nəsli kəsilib təəssüflə. Yəni, Amerika deyəndə Amerika hər tərəfdən, yəni bütün ölkələrdən yığılıb, buranı təşkil verib. Hansı millətdən desin var? Yəni, bir Alman, əgər NASA-da bir Alman işləyirsə, bu təəccüblü deyil. Yəni, Amerikanın o şəgərdlərindən bir elə bundan ibarətdir ki, dünyanın o güclü mütəxəssislərini cəlb eləyir. Təbii ki, yəni bu Çin, Japon, Kore, nə bilim, Rus, Alman, Türk, bütün millətlərdən yığılıblar orada Amerika adı ilə iş görürlər. Yəni, onlar Amerika aldılar. Amerika deyəndə yəni, yığma bir komanda. Bundan ibarətdir. Və Avropada da təbii ki, belədir. Biz demirik ki, Avropa ölkələri sırf Avropalılardan ibarətdir. Orada da gəlmələr çoxdur. Amerikada daha çoxdur. Ona görə ki, cəmiyyəti çoxdur. 300 milyonunu aşıb. Və mühacir qəbul eləyəndə nisbət, məsələn, Norveciyə, nisbət Suedə çox qəbul eləyir. Çünki oranın cəmiyyətinə görə orada mühacir qəbul eləyir. Burada öz cəmiyyətinə görə daha çox. O mənada burada daha çox, yəni insanlar, müxtəlif insanları görmək. Hər halda sağ olun, zəng elədiniz və bahis olduz ki, biz də bu məsələyə bir aydınlıq gətirək. Mən bir daha təşəkkür edirəm bugünkü verilişimizə qatıldığınız üçün. Zamanımız bir qədər məhdud oldu, telefon zamanımız, amma hər halda biz imkan olanda təbii ki, daha çox telefon üçün vaxt ayırırıq. Mövzulardan asılı olur. Biz yenə də qarşımızda olan günlərdə yeni mövzularda sizinlə birlikdə olacaq. Mən hamınıza təşəkkür edirəm ki, bu vaxta qədər bizimlə oldunuz. Sağ-salamat qalın. Yenə biz görüşəcəyik. Hələlik.